Sakit okeanda 5.8 magnitudalı zəlzələ olub. Milli Az reportla istinadən xəbər verir ki, bu barədə Abşinin geoloji xidməti bildirib. Xidmətin verilənlərinə əsasən, təbiət hadisəsinin episentrri Fiji-yə məxsus Ono-i lavadasından təqribən 35 km şərqdə olub. Yerli vaxtla saat 12:26-da, Bakı vaxtı ilə 04:26-da qeydə alınmış yeraltı təkanların ocağı 536.6 km dərinlikdə yerləşir. Dağıntı və tələfat barədə məlumat verilməyib regionda tsunami təhlükəsi elan olunmayıb